Salam, Kanal 3-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Prezident Hikmət Hacıyevə yüksək vəzifə verdi. NATO Rusiyadan Ukrayna gəmilərinin qaytarmasını tələb etdi. Şeyx Çexiyadakı mülklərini oğlunun adına keçirib. Orxan Baxışlının apellyasiya şikayəti üzrə ilkin iclas keçirildi. Novruz Məmmədov siqaret və spirtli içkiyə limit qoydu. Naxçıvanda Gömrük Komitəsinin sədri işdən çıxarıldı. Prezident İlham Əliyev Hikmət Hacıyevin Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri təyin edilməsi haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev Hikmət Hacıyevin Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Hikmət Fərhadoğlu Hacıyev Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri təyin edilsin. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Qeyd edək ki, Hikmət Hacıyev buna qədər Prezident Administrasiyasının Xarici Siyasət Şöbəsinin müdür mavini, daha öncə isə Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri vəzifəsində çalışıb. Ukrayna və Rusiya müharibə astanasındadır. NATO və BMT artıq bu gərginliklə bağlı münasibətlərini və çağırışlarını bildirib. NATO-nun baş katibi Rusiyanı dərhal Ukrayna dənizçiləri və gəmilərini azad etməyə çağırıb. Ukrayna bazar ertəsi Keç boğazında baş vermiş hadisə ilə bağlı detallı məlumatları NATO-ya təqdim edib. Rusiya hərəkətlərinin fəsadlara səbəb olduğunu başa düşməlidir. Bunu NATO-nun baş katibi deyib. Ukraynada hərbi vəziyyət haqqında danışan baş katib ümid etdiyini bildirib ki, o seçkilər öncəsi demokratik proseslərə təsir etməyəcək. Ukrayna ötən gün baş verənlər barədə NATO-ya ətraflı məlumat verdi. Biz Ukrayna hökumətinə dəstəyimizi ifadə etmək üçün onlarla daim təməsdayıq. Dünən gördüklərimiz ciddidir, çünki hərbi gücdən istifadə edildi. Bu, bölgədəki vəziyyəti gərginləşdirir, deyə baş katib səfirlər səviyyəsində keçirilən Ukrayna-NATO komissiyasının iclasının yekununda bildirib. Biz Rusiyanı dərhal Ukrayna dənizçiləri və gəmilərini azad etməyə çağırırıq, deyə o qeyd edib. Baş katib Alyansın Keç boğazındakı vəziyyətlə bağlı konkret hansı addımları atmaq niyyətində olduğuna dair suallara birbaşa cavab verməyib. Vəziyyəti çox yaxından təqib edirik və biz başqa nə edə biləcəyimizi daim qiymətləndiririk, çünki Rusiya hərəkətlərinin fəsadlara səbəb olduğunu başa düşməlidir, deyə baş katib bildirib. Bu arada BMT-nin Təhlükəsizlik Şurasının üzvü olan Fransa, Niderland, Polşa, İsveç və Böyük Britaniya məşvərətdən sonra Ukrayna gəmilərini buraxmaq və onların Keç boğazından keçmələrinə icazə verilməsi xahişi ilə Rusiyaya müraciət ediblər. Bu barədə ölkələrin yaydığı birgə bəyanatda deyilir. Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacıallah Şükürbaşazadə Çexiyada olan əmlaklarını oğlunun adına keçirib. Bundan öncə müsahibə verən Şeyxülislam Çexiyada heç bir əmlakının olmadığını bildirmişdi. Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacıallah Şükürpaşazadə Çexiyada olan əmlaklarını oğlunun adına keçirib. Bu barədə Avropada yaşayan jurnalist Cavanşir Həsənli məlumat verib. O bildirib ki, Çexiyanın Ədliyyə Nazirliyinin rəsmi saytında Şeyxin mülkləri ilə bağlı məlumat qeyd edilib. Adı çəkilən ölkənin dövlət reyestrində Allah Şükürpaşazadə Çexiyanın Karlovy Vary kurort şəhərində yerləşən şirkətlərinin qeydiyyatını oğlu Məhəmməd Paşazadənin adına rəsmiləşdirib. Qeyd edək ki, Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacıallah Şükürpaşazadə açıqlamasında Çexiyada heç bir mülkünün olmadığını bildirib. O qeyd edib ki, Karlovy Vary-da müalicə alır. Noyabrın 26-sında Bakı Apellyasiya Məhkəməsində hakim Həsən Əhmədovun sədrliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxışlının Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarından verilən apellyasiya şikayəti üzrə ilkin baxış iclası keçirilib. Noyabrın 26-sında Bakı Apellyasiya Məhkəməsində hakim Həsən Əhmədovun sədrliyi ilə AXÇP Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxışlının Bakı Ağır Cinayətlər Məhkəməsinin 18 sentyabr 2018-ci il tarixli qərarından verilən apellyasiya şikayəti üzrə ilkin baxış iclası keçirilib. Prosesdə Orxan Baxışlının özü və vəkili Elçin Sadıqov media və ictimaiyyət nümayəndələri də iştirak ediblər. Müdafiə tərəfi iş üzrə bir neçə vəsadətlərlə məhkəməyə müraciət
müraciət edib. Məhkəmə tərkibi vəsaitlərin müzakirəsi üçün məhkəmə prosesini 10 dekabr tarixinə təyin ediblər. Xatırladaq ki, AXŞP Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxışlı mayın 7-sində axşam saatlarında Bakıda Elmlər Akademiyasının qarşısındakı bağda mülki geyimli şəxslər tərəfindən saxlanılıb. Ona qarşı cinayət məcəlləsinin 234.4.3 maddəsi ilə ittiham irəli sürülüb. Mayın 9-unda Yasamal rayon məhkəməsi fəalın barəsində 4 aylıq həbs qətimkan tədbiri seçib. Orxan Baxışlı Milli Şuranın 31 martda keçirdiyi mitinqdən öncə də saxlanılmışdı. Ona polisin qanunun tələbinə tabi olmamaq ittihamı irəli sürülərək 30 sutka həbs edilmişdi. 18 sentyabr 2018-ci il tarixində Bakı Ağır Cinayətlər Məhkəməsi Orxan Baxışlının 6 il azadlıqdan məhrum edilməsi barədə hökm oxudu. Azərbaycanın baş naziri Novruz Məmmədovun imzaladığı qərara əsasən gömrük sərhəddindən keçirilə bilən alkoqollu içkinin həcmi və siqaretin sayı endirilib. Nazirlər Kabineti fiziki şəxslər tərəfindən istehsal yaxud kommersiya məqsədləri üçün nəzərdə tutulmayan malların gömrük sərhəddindən keçirilməsinin güzəşli və sadələşdirilmiş qaydalarında dəyişikliklər edib. Bu barədə qərar Azərbaycan Baş Naziri Novruz Məmmədov tərəfindən imzalanıb. Qərara əsasən fiziki şəxslər tərəfindən təyinatı istehsal yaxud kommersiya məqsədləri üçün nəzərdə tutulmayan və rüsum ödəmədən gömrük sərhəddindən keçirilə bilən 3 litr alkoqollu içkinin həcmi 1,5 litrə, 600 ədəd siqaretin sayı isə 200 ədədə indirilib. Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsinin sədri Asəf Məmmədov vəzifəsindən azad edilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov bununla bağlı müvafiq fərman imzalayıb. Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsinin sədri Asəf Məmmədov vəzifəsindən azad edilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov bununla bağlı müvafiq fərman imzalayıb. Fərmanda deyilir, Naxçıvan Muxtar Respublikası Konstitusiyasının 5-ci maddəsinin 2-ci hissəsinin 22-ci bəndini rəhbər tutaraq qərar alıram. Asəf Səttaroğlu Məmmədov Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsinin sədri vəzifəsindən azad edilsin. Qeyd edək ki, Asəf Məmmədov Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbova yaxın kadrlardan sayılır. Onların vaxtı ilə ali məktəbdə bir qrupda oxuduqları, gənclik illərindən dostluq etdikləri bildirilir. Bu baxımdan Asəf Məmmədovun vəzifəsindən azad edilməsi maraqla qarşılanıb. Vasif Talıbovun belə bir qərar verməsinin səbəbi açıqlanmayıb. Bəzi mənbələrə görə Asəf Məmmədov daha yüksək vəzifəyə təyin olunacağı istisna edilmir. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.